Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyun ayının 27-si 2025-ci il. Buyurun baxın, bax belə iki baş alaqara cinsi boğaz düyələr satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu alaqara cinsi ikinci qarna mal sahibinin dediyinə görə 6 aylıq boğazdır. Mal sahibi qeyd edir ki, çox südlü inəyin bir balasıdır. Birinci qarında 16-17 litrə qədər süd verib. İkinci qarın 6 aylıq boğazdır. Sakit quzu kimi maldır. Qiyməti 3200 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Kim də almaq istəyir, yerində də boğazlığın yoxlayıb ala bilər. Gördüyünüz kimi çox hündür bir inəkdir əziz qardaşlar. Videoya sona qədər baxın, ikinci malında məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu düyə də birinci qarna təmiz İvanovka cinsidir. 7 ayın tamam eləyib boğazlığı 8 ayın içindədir. Mal sahibi qeyd edir ki, bu gün düyənin anası 25 litrə qədər süd verən maldır. Təmiz İvanovkadır birinci qarna. 8 ayın içindədir boğazlığı. Qiyməti 3000 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlilabad rayonu. Kim almaq istəyirsə gəlib gedib yerində də boğazlığın yoxlayıb ala bilər. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. WhatsApp-dan mənə yazın. Sizi WhatsApp kanalına qoşum. Bütün satılan heyvanlardan WhatsApp-da da anında məlumatınız olsun. Heyvanlar da gördüyünüz kimi göz qabağındadır. Almaq istəyən qardaşlar buyurub əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Birinci gördüyünüz inək 6 aylıq boğazlı, bu gördüyünüz inək boğazlığı 8 ayın içindədir. Almaq istəyən qardaşlar gəlib gedib yerində də boğazlığın yoxlayıb ala bilər. Belə tam ətraflı çəkir malı görəsiniz. Bax, təpi yatmır, vurağan deyil. Sakit quzu kimi maldır əziz qardaşlar. Görürsünüz indi indi tənin açır. Yəni boğazlığı 100%.